1, 2, 3. İndi sizə təqdim edəcəyim bu aparatın üzərində 15 dəqiqə dayanmaq nə az, nə çox 5 kilometr qaçışı əvəz edir. Hazırsınız? Yaxınlaşın zəhmət olmasa. Əziz dostlar, bu qarşınızda gördüyünüz aparat ev həkimi adlandırılır. Özüm çıxıram üstünə. Xodlayın zəhmət olmasa. Aparat ürək damar problemləri, diz, oynaq, əzələ ağrıları, sinir problemləri, həzm xəstəlikləri, qaraciyər piylənməsi, prostat vəzi problemləri, yorğunluq, halsızlıq, baş ağrıları, təzyiq, şəkərli diabet kimi problemlərdə əvəz edilməzdir. 365 sinir nöqtəsini aktivləşdirən aparat hal-hazırda endirimdədir. Zəhmət olmasa onu saxlayarsınız. Demək aparat həm akupunktur aparatıdır, həm fizioterapiya aparatıdır, həm də vibro masaj aparatdır. Alman nano texnologiyası ilə hazırlanmış bu aparat ayaq altında olan akupunktur nöqtələrini aktivləşdirir. Yalnız və yalnız bizdə olan bu aparat əldə etmək üçün elə indi səhifənin bio hissəsində nömrəmiz qeyd olunub, nömrəmizlə əlaqə saxlayaraq möhtəşəm Getz aparatını əldə edə bilərsiniz. Zəhmət olmasa səsinə bir dənə qulaq asın. Görürsünüzmü? Bu bir ev həkimidir. Öz ev həkiminizə sahib olmaq istəyirsinizsə əldə edə bilərsiniz. Tibbi cihaz hüceyrələrə deyir oyan. Ey insan, xəstəlik yox, hüceyrəni oyat. Ey insan, xəstəlik yox, hüceyrəni doyuzur. Ac hüceyrəni sağaltmaq üçün ona qida ələbəsi vermək lazım, dərman yox. Bəsdir də. Təşəkkür edirəm doktor. Hər birinizə təşəkkürlər. İzləmədə qalın. Davam edirik.